Əminəm ki, hər biriniz çipsi sevirsiniz, elə mən də. Dadına və ucuzluğuna görə vaz keçə bilmədiyimiz çipslər haqqında bu videodan sonra daha çox şey biləcəksiniz. Hazır olun. Bu mükəmməl görünüşlü çipsləri istehsal etmək üçün şirkətlər təzə kartofdan istifadə etmək məcburiyyətindədirlər. İlkin mərhələdə qumları təmizlənən kartoflar kartof maşınına qədər sulu bir kanala doğru irəliləyirlər. Kartof soyma aparatının silindiri kartofu sıxışdırıb qabılqlarını soyur. Bu maşın saatda tam 12 ton kartof soya bilər. Baxın, gördüyünüz bu Pringles 134 qramdırsa, bu deməkdir ki, bu aparatın bir saatda soyduğu kartofdan məntiqlə tam 90 milyon bu ölçüdə çips hazırlamaq olar. Marketing hiləsi. Bəli, düz eşitdiniz, marketing hiləsi. Əgər bu qablardan hansınızsa görəndə ürəyiniz çipsi istədisə, siz də bu tələyə düşdünüz. Qablar məhz sizi cəlb edəcək şəkildə hazırlanır. Nəysə, mövzudan çox uzaqlaşmadan qeyd edim ki, normal bir kartof diliminin qalınlığı millimetrlərlə ifadə edilir. Yəni, orta boyda kartof dilimindən tam 36 çipsi çıxır. Mənim özüm də çipsi sevirəm, xatırlayınsınızsa son videomda da elə məhz bundan bəhs etmişdim. Pivə aldığımız üçün çipsi də almalıyıq. Konadın cipsi, məndə evdə var, kanan özünü alacaqım da, 1 avro 30 cent. Pringles isə 1 avro 70 cent, Bakıdan biraz ucuzdur. Neçə qəpik fərq edir kanan? 30-40 qəpik bizim konadın. Dostlar, sizcə dünyada ən gizli çips istehsalçısı olan şirkət hansıdır? Təxminlərinizi deyə bilərsiniz. Əminəm ki, hərənizin öz təxmini var, mənim də öz təxminlərim var idi. Gəlin, indi isə reallığa baxaq. İkinci yerin sahibi Ruffles markasıdır. İkinci yerdə Pringles, birinci yerdə isə onlardan bazarda dəfələrlə üstün olan Lay's-dır. İndi isə məncə ən maraqlı olan hissəyə keçək. Çipslərin mənfiləri və faydaları nədir? Bu sualı siz vermişsinizmi heç? Mənfiləri və faydaları. Bəli, faydaları da var. Bu sözü dediyimə görə yəqin məni çoxunuz qınıyırsınız, amma bu reallıqdır. Əvvəlcə mənfilərindən danışaq, daha sonra isə faydalarına keçək. Bir çoxumuzun bildiyi kimi çips yemək artıq çəki yaradır. Yəni, kalorisi olduqca yüksəkdir. Qida dəyəri isə olduqca zəifdir. Açıqlamasını verək, nədir bu qida dəyəri deyəcəyik? Yəni, çips edə mineral və vitamin yoxdur. Yəni, keyfiyyətsiz yağda hazırlanmış çips edə mineral və vitamin yox deyiləcəyi qədər azdır. Həmçinin istifadə edilən keyfiyyətsiz yağlar ürək xəstəliyinə də səbəb ola bilər. Çips yedikdən sonra heç ürəyiniz bulanıb, yəqin ki, çoxunuzun cavabı həll olacaq. Bunu çoxunuz bilmirsiniz, bəlkə də çips yemək yağ içməkdən fərqlənmir. Hətta İngiltərədə çips yemək yağ içməkdən fərqsizdir adlı kampaniya başladılıb. Bəs bu çipsinin heç mi müsbət cəhəti yoxdur deyirsiniz? Cavab verim, əlbəttə ki, var. Qəbzi olan insanlar üçün xeyirlidir, çünki rahat həzm olur, bağırsaq solucanlarının təzizlənməsinə də kömək edir həmçinin. Bundan başqa, tərkibindəki kartof viruslara və bakteriyalara qarşı immunitetinizi qat-qat gücləndirir. Bu şəkli isə nə mənfi, nə də müsbət cəhədə ayırt edəcəyimi bilmədim, ona görə də ən yaxşı siz özünüz şərh edin. Və salam dostlar, bugünü bu qədər. Əgər ki, videonu bəyəndinizsə, kanalımıza abunə olmağı unutmayın. Və həmçinin digər videolarımıza da izləməyə davam edin. Təşəkkürlər.